Allah'ı necə tanıyaraq? Allahın üstün gücünü yenə kainatdakı qüsursuz yaradılış bizə göstərir. Ancaq əslində Allah bizə özünü insanlara doğrunu göstərən rəhbər olaraq endirdiyi Quranda tanıtmışdı. Quranda Allahın bütün üstün sifətləri, ağlı, elmi, şəfqəti, mərhəməti, ədaləti, hər yerə əhatə edən olduğu, hər şeyi işitən və görən olduğu, göylərin, yerin və onların arasında tək sahibi, tək ilahı olduğu, mülkün tək hakimi olduğu xəbər verilmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. O özündən başqa heç bir məbud olmayan, hökmran, müqəddəs, pak, haqqı təsdiq edən, hər şeyi müşahidə edən, qüdrətli, qadir, məğrur Allahdır. Allah onların ona şərik qoşduqlarından ucadır. O Xaliq, yoxdan yaradan, surət verən Allahdır. Ən gözəl adlar yalnız ona məxsusdur. Göylərdə və yerdə olanların hamısı onun şəninə təriflər deyir. O qüdrətlidir, müdrikdir. Həşr surəsi 22-24-cü ayə.